eləyir, hərfi mənasını elə edir. Sözün məcazi mənası sonradan qazanılan mənadır. Hər birinin mənasının cümlə sözcüsünün mənası. Supersən. Yaxşı, de görüm mənə İmam Əli. Qızıl sözünün həqiqi məcazi mənası nədir? Qızıl sözünün həqiqi mənası qızıl üzük, məcazi mənası qızıl ürək. Ay sağ ol. Ümid, de görüm ağ sözünün həqiqi məcazi mənası nədir? Ağ rəng, ağ rəng. Yaxşı, de görüm mənə. Qara sözünün həqiqi və məcazi mənası. Həqiqi mənası ağ rəng, qara rəng. Məcazi mənası? Məcazi mənası qara gün. Ay sağ ol. Yaxşı uşaqlar, bütün sözlərin məcazi mənası olur mu? Olur. Deyin görüm, frazioloji birləşmələr həqiqi mənadadır, məcazi mənadadır. Məcazi. Frazioloji birləşmələr deyək. Qulaq asmaq, ağzı pərdə atmaq, əl tutmaq, göz yummaq, gözdən pərdə açmaq, hissi başına vurmaq, sevdirmək. Süpersən Ümid. Uşaqlar, frazioloji birləşmələrin digər adı nədir? Sabit söz birləşmələri. Yaxşı uşaqlar, deyin görüm, əyri yol həqiqi mənadadır, məcazi mənadadır. Yaxşı, ağır yük. Həqiqi mənadadır, məcazi mənadadır. İmam Əli, əyri yolu həqiqi və məcazi mənası necə izah eləyirsən? Əyri yol, biri var əyri yol, bir də var insan əyri yolları. Ay, sağ ol. Yaxşı uşaqlar, deyin görüm mənə, tək mənalı sözlər nəyə deyilir? Bəs çox mənalı sözlər? Bir eksik və mənalı bağlılığı olan sözlər deyilir. Yəni, əsas mənalı ilə bağlı əlavə mənalı bildirən sözlərdir. Arxan, de görüm, üst sözünün amonimliyi nədir? Amonimliyi bir var bozlu üzmək, bir də var elə-belə insan üzü. Bəs çox mənalığı nədir? Kitabın üzü, bir də var insan üzü. Yaxşı, Ümid, at sözünün, de görüm, amonimliyi nədir? Bir də var tutun. Top atmaq, bir də at heyvanı. Çox mənalığı? Bir şey atmaq. Və? Onu da tutmayı. Söz? Söz tutmaq. Söz atmaq. Yaxşı, tut sözünün çox mənalığı nədir, amonimliyi nədir? Tut sözünün çox mənalığı, sözü tutmaq, fikri tutmaq. Amonimliyi? Amonimliyi. Tut ağacı, bir də var topu tutmaq. Arası.